Eyni şey Gürcüstanda da mövcuddur. Gürcüstanda bəli, bir gediş, tək gediş 63 qəpik idi. Amma bu tək gedişlə 90 dəqiqə ərzində Gürcü vətəndaş pulsuz istənilən qədər istifadə edə bilər. Yəni təsəvvür edin, bir Gürcü vətəndaşı iki marşrutla iş yerinə gedirsə, Azərbaycandakı kimi 2 dəfə marşrut dəyişərək 60 qəpik və 60 qəpik, 1 manat 20 qəpik yox, elə 63 qəpik ödəməklə 2 marşrut, 3 marşrut hətta dəyişərək istifadə edə biləcək və həmən Gürcü vətəndaş cəmi 63 qəpik ödəyəcək. Amma Azərbaycanda dediyim kimi istənilən qədər marşrut dəyişsən də hər dəfə 60 qəpik əlavə olunur və günün sonunda bir vətəndaş 2 manat 40 qəpik, 3 manat civarında vəsait xərcləmiş olur. Eyni zamanda Gürcüstanda da aylıq, həftəlik və illik paketlər var. Məsələn, aylıq 25 manat 20 qəpik ödəməklə Gürcü vətəndaşı limitsiz şəkildə, limitsiz, yəni bir gündə 5 dəfə, 10 dəfə belə avtobusdan da, metrodan istifadə edə bilər. Ay ərzində də 100 dəfə, 200 dəfə fərq eləmir. İstənilən qədər metro və avtobusdan istifadə edə bilər və 25 manat 20 qəpik ödəmiş olacaq. Amma Azərbaycanda cəmi bir dəfə, limitsiz yox, cəmi bir dəfə gün ərzində vətəndaş harasa gedir və evinə qayıdarsa, bu ayda artıq 36 manat eləyəcək. Cəmi bir dəfə istifadə etmiş olacaq. Bu artıq 36 manat eləyəcək. Bu da ki, Gürcüstandakı aylıq limitsiz gedişdən 11 manat artıqdır. İllik də biz müqayisə eləyə bilərik. Məsələn, bir il ərzində əgər Azərbaycan vətəndaşı sadəcə gün ərzində bir dəfə harasa gedib və bir dəfə də evə qayıtmaqla 432 manat vəsait xərcləyəcəksə, Gürcüstanda cəmi 158 manat, təsəvvür edin, 432 manatara, 158 manatara. Gürcüstanda cəmi 158 manat xərcləməklə limitsiz şəkildə ictimai nəqliyyatdan istifadə edə bilər. Təsəvvür edin, Gürcüstanlı bir vətəndaş 158 manat verir, bir kart alır və həmən kartla il ərzində istənilən qədər, 1000 dəfə, 2000 dəfə fərq eləmir, istədiyi qədər, limitsiz şəkildə ictimai nəqliyyatdan, avtobusdan, metrodan istifadə edə bilir. Amma Azərbaycanda bir il ərzində cəmi bir dəfə harasa gedib və bir dəfə qayıtmaqla 432 manat vəsait xərcləmiş olur. Yəni arada 3 dəfəyə yaxın fərq var. Yəni bütün bu rəqəmlər rəsmi rəqəmlərdir. İstənilən şəxs bu rəqəmləri yoxlaya bilər, araşdıra bilər və həmin bu media orqanlarda və bəzi deputatlar da həqiqətən də utanmalıdırlar ki, insanlara yanlış məlumat verirlər, insanlara aldadırlar və yalan informasiya və yalan məlumatlar əsasında hakimiyyətin, hazırki iktidarın bu qiymət artımını örtbas eləməyə çalışırlar.